İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Uca olan Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında, mübarək cümə gecəsində dualarımla xoş gördük sizləri. Əziz inam sevərlər, hər birinizin gecəniz xeyirli olsun. Əziz dostlar, inamda bu dəfəki mövzumuz İslamda sevgidir. İnamın bu dəfəki qonağı, hamımızın sevimlisi, dəyərli ilahiyyatçı alim, Hacı Şahin Həsənlidir. Dəyərli Hacı Şahin müəllim, buyurun. Hacı, xoş gəldiniz. Çox sağ olun. Şərəf verdiniz. Sağ olun. Necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? İşlər yaxşıdır. Çox sağ olun. Allah razı olsun. Mən hər zaman deyirəm ki, bunu canlı efirdə deməkdən də hər zaman qürur duyuram. Xüsusi olaraq bu söylədiklərim iman və təqvə sahibləri üçündür ki, bir şəxsin ki, qəlbində İman varsa, vətəninə, dövlətinə, bayrağına sevgisi varsa, xalqına sevgisi varsa, o qəlb hər zaman abad olar. Yəni, siz də o sırada olanlardansınız. Şükürlər olsun ki, Rəbbim bizi o sırada olanlardan qərar verib. Dəyərli Hacı Şahin müəllim, bugünkü mövzumuz İslamda sevgidir. Mənim bax, ilk olaraq məhz bugün vətənimizin, dövlətimizin, birlik və bərabərliyimizin, torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına aprel ayında şəhid olan, aprel şəhidlərindən olan qardaşımız, bir gənc qardaşımız Şuran Bayramoğlu, Bayramovun 19 yaşlı, onun doğum günüdür. Mən xüsusi olaraq şəhid qardaşımızın, övladımızın timsalında bütün şəhidlərimizə rəhmət edirəm. Onların doğmalarına səbir diləyirəm və onların böyükləri qarşısında boyun əyirəm. Çünki apreldəki qələbə şəhidləri Azərbaycan insanının, torpağın, vətənin, dövlətin varlığı uğrunda kəfənə bürünərək necə bu mücadilədə vətən və dövlət adına şəhid olmağının nümunəsini ortaya qoydular və bizim mənəvi dirçəlişimizə stimul verdilər və bu sırada da həmin şəhid balamız da var. Mən bilirəm ki, bugün onun həm də doğum günüdür, ona görə də onun doğmalarına və onun doğmalarının timsalında bütün şəhid doğmalarına dərin üzündə başsağlığı verirəm. Elə vətəni sevmək imandandır, söylüyür sevgidir Rəsulallah. Elə giriş üçündə gözəl bir transfer oldu. Sevgi, biz adətən inancımızla, ilahi təslimiyyətimizlə vətənimizə, dövlətimizə, bayrağımıza ilahi sevgidən yoğrulan könül varlığı ilə gedərik. Buyurun, söz sizindir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir daha sizə təşəkkür edirəm ki, hər dəfə şəhidlərimizi yad edirsiniz və ona görə də yüzlərlə şəhid ailəsi bu verilişi maraqla izləyir və şəhidlərin yad olunması, şəhidlərin dualarla yad edilməsi çox böyük bir dəyərdir verilişlərimizdə, televiziya məkanında hər zaman xatırlanmalıdır və siz də bu inam verilişində ümumiyyətlə vətənpərvərlik hisslərini gənclərimizi aşılamaqda önəmli rol oynayırsınız. Sizə təşəkkür edirəm. Allah bütün vətən torpaq uğrunda şəhid olanlara rəhmət eləsin. O cümlədən bugün doğum günü olan əziz şəhidimizə, Şulan qardaşımıza rəhmət eləsin. Bayramov. Bəli, Allah onun ailəsinə səbir versin və sevgi haqqında danışarkən əvvəla təşəkkür edirəm ki, çox önəmli bir mövzu bu gün müzakirə edirik sizinlə və bu mövzunu təyin etdiyinizə görə, müəyyən etdiyinizə görə minnətdarım. Biz seçimləri həmişə çalışırıq ki, xalqımızın maariflənməsi üçün çox əsaslı mövzular olsun. Yəni, onları hətta gündəlik həyatında düşündürən məsələlərə daha çox müdaxilə etməyin tərəfdarıyam. Siz bunu bilirsiniz, görüşlərdə də mən hər zaman söyləyirəm. Buyurun. Xüsusilə, yəni, bugünkü gündə din və sevgi mövzusu çox müzakirə olunmalıdır. Çünki
dini tamam fərqli şəkildə təqdim etmək cəhdləri var. İstər dünyanın hər bir yerində, istər bəzi dırnaq arası müsəlmanlar tərəfindən, istər kənardan da belə bir obraz yaradılır. Amma dinin qayəsi məhəbbətdir. Din insanları yaradana bağlamaq üçün, yaradanı insanlara sevdirmək üçün göndərilib və eyni zamanda Xaliqin məhəbbəti sayəsində məxluqu, yaranmışları sevmək, digər insanları sevmək, xalqı, milləti sevmək, vətəni, torpağı, bayrağı sevmək. Bütün bunlar məhəbbətin müxtəlif şöbələridir, şualarıdır və bu məhəbbətin güclü olması üçün insanın qəlbində Allaha məhəbbət olmalı. Yəni, digər varlıqlara olan məhəbbət Allah məhəbbətində birləşməlidir. İlkin qaynaq odur. İlkin qaynaq odur və bütün peyğəmbərlərin də gəlişinin məqsədi Yaradanın insanlara olan məhəbbətini onlara çatdırmaq ki, Yaradan sizi nə qədər çox sevir və eyni zamanda bu sevginin qarşılıqlı olması üçün çalışmaq, insanlara da Allahı sevdirmək. Yəni peyğəmbərlərin əsas missiyası bundan ibarətdir və sevgi ilə dünya abad olur. Sevgi ilə insanların həyatı nizama düşür, insanların münasibətləri tənzimlənir. Gönüllərə fərəh gəlir. Bəli, sevinclə yaşamaq, şad yaşamaq, xoşbəxt olmaq sevgi sayəsində mümkündür və bu hissləri də bizim dinimiz bizə aşılayır. Ona görə də bu mövzuya görə təşəkkür edirəm, qaydacıq bu məsələyə. Amma bu yerdə yadımdan çıxmaması üçün öncədən söyləyim ki, inancılı da və bütün ilahi varlığa bağlılığı ilə könül sahibi olan hər bir şəxs nəinki yaradanı, yaradılmışları yaradan üçün sevərsə və könüllərin sultanı, axırın və əvvəlin seyyidi Muhammed Mustafa'nın söylədiyi kimi sevən sevdiyinin bərabəridir. Sevən sevdiyinin tənidir. Siz öncə dediniz deyə dərhal bunu xatırlatdım ki, əgər sevdiyimiz qədər sevilər isə, onda Rəbbimizin də rizasını qazanmış olaraq. Allah sizdən razı olsun, xanım redaktor. Çox intizarda saxlamayaq. Xanım redaktor. Çox sağ olun. Axşamınız xeyir olsun. Salamlayırıq sizi. Biz də tamaşaçıları intizarda saxlamayaq. Baş sponsorumuz haqqında məlumat verəndən sonra onları efirə birləşdirərik. Verilişimizin baş sponsoru Sab ət və süd məhsullarıdır. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun, halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Allah razı olsun xanım redaktor. Mən də ayrıca vəfama, sədaqətliyimi yenə də göstərmək istəyirəm. Sabın çox dəyərli rəhbərliyinə, çox hörmətli vətəninə, dövlətinə, bayrağına bağlı olan Hazımız başda olmaqla onun peşəkar və inaslı komandasına öz təşəkkür və dualarımı göndərirəm. Bizi izləyən milyonlara bir daha xatırlatmağı özümə borc bilirəm ki, biləsiniz ki, mən də çox dəyərli Hacı Şahin müəllimdə və digər ekspertlərimizdə Saba etibar edirik. Bizlər Sabın halal məhsullarından qidalanırıq. Sizləri də hər birinizi çəkinmədən könül xoşluğu ilə Sabın halal məhsullarından qidalanmağa dəvət edirik. Allah Sabı bol ruzi ilə bərəkətləndirsin ki, o da milli mənəviyyatımız adına bizim verilişimizə himayə etsinlər. Buyurun xanım redaktor. Çox sağ olun. Verilişimiz başlayan andan Buyurun. Gözləyən, xəttə gözləyən tamaşaçımızı efirə birləşdirmək Buyurun. İstəyirəm. Buyurun. Eşidirik. Alo, salam əleyküm. Salam əleyküm. Belə bir sualım vardı sizdə. İslam dininə görə sevgidə nələr qadağandır? Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirik. Çox maraqlı bir sual oldu. Nələr qadağandır, dəyərli Şamil? Sevgi ülvi bir hissdir, təmiz bir hissdir və sevgi təmənnasız olmalıdır. Mənfəətli şəkildə kimisə sevmək qadağandır. Yəni, insan sevgi müqabilində nəsə əldə etmək istəyirsə, yəni əslində sevgi də demək olmaz, saxta sevgidir bu. Sevgidə bəzi ifrata varmaq, məsələn, dünya məhəbbəti, dünya sevgisi hədislərimizdə qınanır. Bu mənada deyil ki, insan dünyadan təcrid olunmalıdır, dünyadan imtina etməlidir. Dinimizdə tərki dünyalıq yoxdur. Dünya nemətləri insanın ixtiyarındadır və insan bu nemətlərdən istifadə etməlidir, könül xoşluğu ilə yararlanmalıdır. Amma
aşırı şəkildə dünyaya bağlanmaq, dünya sevgisini qəlbə doldurmaq qadağandır. Çünki Quranda da qeyd olunur ki, Allah bir sinədə iki qəlb yaratmayıb və bir qəlbi dünya məhəbbəti ilə doldurarsansa, Allah məhəbbətinə, Allah eşqinə yer qalmaz qəlbdə. Ona görə də qəlb ya Allah məhəbbəti ilə dolu olur, ya dünya məhəbbəti ilə. Bu anlamda deyil ki, biz Allahı seviriksə, Allahdan başqa heç nəyi sevməməliyik. Biz Allahı sevdikdə əksinə Allahın yaratdıqlarını daha belə deyək, şiddətli şəkildə sevməyə başlayırıq. Daha məhəbbətimiz daha da artır. Amma öncə dediyimiz kimi bütün yaradılmışları yaradan üçün sevmək. Yaradan üçün sevmək, bəli. İnsan Allahı sevdikcə varlıq aləmi Allahın əsəri olduğu üçün, Allahın neməti olduğu üçün Allah hər şeyi Allah rızası üçün sevir. Bu tamamilə fərqli bir sevgidir. Amma o məhəbbət ki, insanı Allahdan uzaq salır, Allahdan, yaradandan insanı ayırır, o məhəbbətlər İslamda qadağandır. Amma bir məsələ də var, üzr istəyirəm, bilirəm, çoxlu zənglər var, özdə mövzu çox aktualdır. Hələ. Əgər yaradılmış bir qul Allahından və onun sevgili rəsulundan çox sevdiyi nələr varsa, bunların da batil olması və hətta şirk olması əməllərdəndir, eləmi? Bəli, bəli. Quran-ı Kərimdə ayə var ki, yəni dinin gətirdiyi qaydalar içərisində belədir. Bəli, Quranda ayələr var ki, əgər övladlarınız, malınız, sərvətiniz və s. Allah və peyğəmbərindən daha sevimlidirsə, o zaman Allahın əzabını gözləyin. Yəni bəli. Yenə də deyirəm, insan övladını sevməlidir. Övladı sevmək iman əlamətidir. Övladına məhəbbət dəsləməlidir insan, amma bütün varlıq aləminə, amma bir daha deyirəm, bu məhəbbət Allah məhəbbətindən çox olarsa və yaxud da müstəqil olarsa, Allaha bağlılıq sayəsində insan başqalarını sevməlidir. Bu bir qədər dərin, ürfani və fəlsəfi bir mövzudur əslində. Bu barədə saatlarla yeni danışmaq olar. Bəli. Amma yəni, sizin də qeyd etdiyiniz kimi, məhəbbət, məxluqun, yaranmışın məhəbbəti, yaradanın məhəbbətini üstələyərsə təbii ki, bu məhəbbət qalar. Təşəkkür edirəm. Xanım redaktor. Çox sağ olun. Digər buyur. Telefon xəttində olan tamaşaçımızı efirə birləşdiririk. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Bütün sevgilər sona bitir, ancaq ilahi sevgi qalır. Bəli. Digər sevgilərlə ilahi sevgi arasında nə fərqi var? Bir də mən Hacı Həsənli çox minnətdar təşəkkür etmək istəyirəm ki, onun rus dilində mən çıxışlarına baxmışam. Bəli. Çox gözəl, səlis danışır. Ona görə çox təşəkkür edirəm bu haqda. Allah razı olsun. Təşəkkür edirik. Allah sizdən razı olsun. Verdiyiniz dəyərə görə. Hər zaman ümumiyyətlə dəyərlər dəyər verməyi bacarırlar. Bəli. Yəni bizim izləyicilərimizin mütləq çoxluğu elə dəyərlərdən ibarətdir. Yəni, auditoriyamız üçün mən sevinirəm ki, belədir. Buyurun, sual eşitin. Təşəkkür edirəm mən də tamaşaçımıza dəyərli sözlərinə görə. Bəli, yaradanın məhəbbəti ilə yaranmışların məhəbbət arasında fərq. Bilirsiniz, Quran-ı Kərimdə bir hadisə danışılır Həzrəti İbrahim. Hadisə demək olmaz, bu bir ibrətamiz bir hekayəsidir Həzrəti İbrahimin. Çox maraqlı, sadə şəkildə ifadə olunub, amma böyük həqiqətlərdən xəbər buyur. Verir. Həzrət İbrahim ulduza baxır, aya baxır və deyir, bu mənim Rəbbimdir. Sonradan ay itir və günəşə deyir, digər canlılar, mən hamısını sadalamıram, bir-bir deyir, filan şey mənim Rəbbimdir, sonra başqa bir şeyə deyir, sonda deyir, günəş mənim Rəbbimdir, o hamısından böyüdür və sonra o da qrup edir, maraqlı bir sözdir, deyir, inni lə uhibbul əfilin, mən qrup edənləri sevmirəm. Yəni, bilirsiniz, insan qəlbi o qədər genişdir, Allah insana elə bir əzəmətli ruh verib ki, özünə uyğun bir varlığa aşıq ola bilir. Yəni, digər məhəbbətlər, kiçik məhəbbətlər, fani olan, sonu çatan şeylərin məhəbbəti insan ruhunu qane edə bilmir. Elə bir ki, məsələn, böyük bir qaba su tökürüksə, onun həcmində suyla doldura bilərik onu. İnsan qəlbinin həcmini nəzərdə tutsaq, bu qəlbi ancaq Allah məhəbbəti doldura bilər. Yəni, qəlb o qədər əzəmətlidir ki, o qəlbi ancaq Allah eşqi sirab edə bilər, Allah eşqi ilə doya bilər bu qəlb. Ona görə də insan müvəqqəti hər hansı bir şeyi sevməməli, daimi olan, əbədi olan Allahı sevməlidir və
əbədi olan Allahı sevdikdən sonra artıq müvəqqəti, yəni dünyada olan varlıqları da Allah eşqinin sayəsində sevməyə başlayır. Yəni bu əvvəla insanın Allahdan başqalarından qopması lazım, bu proses belə gedir. Məsələn, Həzrəti İbrahimin Həzrəti İsmailı qurban kəsməsi. Təbii ki, Həzrəti İbrahim öz övladını sevirdi və sevməyi də təbiidir. Peyğəmbərlər öz övladlarını sevirdi. Bu da vədi vardı. Bəli, və Allah yolunda daha böyük bir eşqin yolunda bu eşq qurban kəsməklə əslində hər şeydən ayrılır, qopur və Allaha bir qovuşmaqla bilirsiniz, əslində hər şeydə Allahda tapır yenidən insan. Bax, üzr istəyirəm, mən inanın ki, bu mövzunu saatlarla müzakirə etsək yenə zamanımız çatmaz. Amma xüsusi olaraq səadət dövrünə nəzər salanda, sevgili Rəsulullahın həyatına, siddiqlərə, səhabələrə, əsabə, ev xalqına və sevgili Rəsulullaha sədaqət bağlılığına baxdıqda yenə də burada Allah Taalanın Quran-ı Kərimdə buyurduğu kimi onun ipindən möhkəm yapışın prinsipinin ən əsasını təşkil etdiyini görmüş oluruq. Və bu gün də mən bilirəm onu siz də belə söyləyirsiniz. Bəzən toylarda bizdə deyərlər ki, Seyidim bir xeyir dua ver. Mən hər zaman deyərəm ki, sevgiyə xəyanət Allaha xəyanətdir. Çox gözəl bir sözdür. Məncə elə biz bütün yaradılmışları yaradan üçün sevsək, evdə xanımımızdan tutmuş övladlarımıza, vətənimizə, torpağımıza, bayrağımıza bağlılığı bu sevgi bizi o yaradanın ipindən qırılmamasına mübarək vəsilə ola bilər. Bu cür doğru mu? Bəli, Allahı daha çox sevən insan məxluqu, yaranmışları da daha çox sevir, övladını da daha çox sevir, həyat yoldaşında da daha çox məhəbbət bəsləyir. Yəni, Allaha məhəbbət şiddətləndikcə insanın qəlbi yaranmışlara məhəbbətlə dolub daşır. Yəni, bu şəkildə. Bizə maraqlıdır ki, son bu mövzu ilə bağlı deyək, yəni bu sualla bağlı, insanın qəlbi onda daha çox fərəhlənir. Kim nə deyər düşüncəsi deyil. Çox gözəl. Rəbbimin kontrolunda olduğunun fərqində olursan. Çox gözəl, maraqlı bir məqamı toxunursunuz. İnsan qəlbi ancaq sevgi ilə şadlanır və İnsan şad yaşamaq üçün dünyaya gəlir. Bəziləri elə bilir ki, dindar olmaq, inanclı olmaq, qəmli, qüssəli, biçara, bədbəxt olmaq deməkdir. Bəzilərinin təsəvvürü belədir. Amma dinin ən başlıca xüsusiyyəti budur ki, din insanı yaradana bağlamaqla, yaradanı sevdirməklə qəlbə qəribə bir fərəh bəxş edir. İnsan həmişə sevinç halında olur. İstər problemli zamanında olsun, istər istənilən bir halda eşq onun bütün daxili ehtiyaclarını təmin edir deyə o sanki gözü tox yaşayır və hər bir halda qəlbi sizin də qeyd etdiyiniz kimi fərəhli olur. Bilirəm, xanım redaktora çoxlu zəklər var. Bizim ustad klassiklərimizin həyatında Nizamidən, Füzulidən, günümüzdəki Allah rəhmət eləsin, Bəxtər Vahabzadiyə qədər ilahi eşqin şərbətini dadanlar. Əlbəttə, heç vaxt susamazlar. Sanki məst halda yaşayırlar. Hətta susamazlar. Təşəkkür edirəm. Çox sağ olun. Bir tamaşaçı sualını istəyirəm səsləndirim. Yazır ki, bilmək istəyirəm ki, öz qohumunu dini və insani məsələlərə görə sevməyən, hətta danışmayan bir insana günah yazılırmı? Üstəlik, yəni özümü nəzərdə tuturam, üstəlik böyükdür deyə neçə dəfə salam verdim, o almadı. Bu zaman mənə qohumumu sevmədiyimə görə günah yazılırmı? Şabran rayonundan Rəhmə xanım yazır. Rəhmə xanımın timsalında bütün şabranlara salam və dualarımızı və sevgilərimizi göndəririk. Buyurun. Bəli, qəti rəhm adlanan bir xüsusiyyət var, bir əməl var dinimizdə. Yəni, qohumlarla sadə dillə desə əlaqəni kəsmək. Və bir də var silə, yəni qohumlarla əlaqələri gücləndirmək. Qohumlarla əlaqələri kəsmək böyük bir günahdır və insanın ibadətlərinin qəbul olmamasına gətirib çıxarır. Hətta zədəliyər. Bəli, zədəliyir. Allah insan münasibətlərini zədəliyir. İnsan qohumları ilə sıx münasibətdə olmalıdır, əlaqələrini kəsməməlidir və əlaqələrini qohumları ilə kəsən insanın ömrü də qısalır. İzləyicimiz deyir ki, deyil. Bəli, ömrü də qısalır. Yəni, ömrün uzanması üçün yaxın qohumları tez-tez ziyarət etmək, onların görüşünə getmək lazımdır və eyni zamanda da bəzən incililər də olur, küsürlüklər olur. O zaman birinci addım atan insan heç şübhəsiz qazanan olur. Biz əgər səhvimizi başa düşürük və ya hətta
düz olduğumuz halda, haqlı olduğumuz halda güzəşt edib qarşı tərəfə salam veririksə, onunla münasibət qurmağa cəhd göstəririksə, Allah rizası üçün bu işi görürüksə, o onu müsbət qarşılamırsa, məsuliyyət bizim üzərimizdən götürülür. Düzdür, bu bir dəfə salam verməli yox. Biz cəhd etməliyik ki, qohumlarla küsülü halda olmayaq. Amma indi bir insan heç cür yola gəlmirsə və bizim bu davranışımıza adekvat reaksiya vermirsə, o şəkildə, o halda biz günahkar deyil artıq. Günah bizə yazılmaz. Məsuliyyət bizim üzərimizdən götürür. Təşəkkür edirəm. Həm də İslamın gətirdiyi qaydalar içərisində hər kəs öz günahını daşıyırsınız. Təbii, bəli. Təşəkkür edirəm. Xanım redaktor, çox buyurun. Çox təşəkkür edirik. Hal-hazırda qısa reklam fasiləsi də az sonra davam edəcək. Buyurun, xanım redaktor. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Rekomlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizə sab, ət və süd məhsullarının baş sponsorluğu ilə baxırsınız. Yüksək keyfiyyətlə hazırlanan, ekoloji təmiz, yerli məhsulumuz olan sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun halallıq prinsipləri əsasında hazırlanan sab ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan sab ət və süd məhsullarına. Buyurun, xanım və keçid alaq tamaşaçı suallarına telefon xəttini gözləyən tamaşaçımızı efirə birləşdiririk. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir. Mən Seyid Cəmalı salamlayıb, onun qonağını da salamlayıram. Vəaləyküm əsəlam. Dünyalar qədər sevdiyim oğlum İsmail əsgərdir. Onun timsalında bütün əsgərlərə Seyid Cəmalıdan xeyir dua arzulayaq. Allah kömək olsun. Allah razı olsun. Allah sizdən milyon kərə razı olsun. Sizin övladınızın, İsmailin timsalında Rəbbim milli ordumuzun bütün hərbi heyətini, xüsusi olaraq zabit və əskərlərini pisliklərdən qorusun, qəzalardan, əcəllərdən, ölümlərdən qorusun, vətən adına, dövlət adına, tarix yazanlardan qərar versin Rəbbim. Bütün Amin. Milli ordumuzu, hacı buyurun sizdə. Allah ordumuzu qorusun, əskərlərimizi, Amin. Zabitlərimizi Amin. Qorusun. Anamız övladı əskərdir, onun övladını qorusun və Allah ordumuzun qüdrətin günü gündən artırmaqda bizə yardımcı olsun. Allah Azərbaycan ordusunu düşmənlərimizə tezliklə qalib etsin inşallah. İnşallah. Onsuz da bizim, özür istəyirəm xanım redaktor, mən həmin əskər anasına, bacımıza bildirmək istəyirəm ki, şəxsən bildiyimə görə deyirəm ki, istər Hacı Şahin qardaşımız olsun və şəxsim adına da bildirirəm ki, gecə namazlarında, gündüz ibadətlərində, yol gedəndə belə mənim dualarımın ilk anında etdiyim Allahdan hacət olaraq istəyim, Ya Rəbbim, milli ordumuzu öz əmanətində saxla Amin. Duasıdır. Və inanıram ki, Rəbbim bizim dualarımızı heç vaxt cavabsız qoymur. İnşallah. Buyurun, xanım edək. Çox sağ olun, Allah bütün dualarınızı Amin. Qəbul eləsin və tamaşaçı sualı olacağını da eşidək tamaşaçımızı. Buyurun. Axşamınız xeyir olsun. Mən sualım bundan ibarətdir ki, bəzi ailələr var ki, sevgisiz qurulur, hansısa maraqlar üzərində qurulur. Dinimizdə bu kimi hallara necə baxılır? Gənc və işıqlı qardaşımıza təşəkkür edirik. Belə faktlar yüzlərlədir. Hətta biz sosial şəbəkələri izləyəndə və yaxud televiziya ekranlarından çoxlu sayda bu boşanma proseslərini izləyəndə və yaxud da ki, məhkəmə oçiliklərini izləyəndə biz baxırıq ki, hətta son dövrlər yüzlərlə boşanmaların kökündə sevgisizliyin durduğunun şahid oluruq və bu çox ağırlı da buyurun. Ya romantik sevgi dayanır bu ailələr, bəli. Yaxud da sevgisizlik, siz də qeyd etdiniz kimi. Bəzən ailə mənfəət əsasında qurulursa, qarşı tərəfdən nə əldə edəcəm, nə qazanacam prinsipi ilə ailə qurulursa, bu ailə möhkəm bir ailə ola bilməz. Ailənin başlıca prinsipi fədakarlıq olmalıdır. Ailə qurularkən
hər iki şəxs, yəni kişi və qadın qarşı tərəfə xidmət edəcəm niyyəti ilə ailəni qurmalıdır və doğrudan da ailədə istər kişinin qadına, istər qadının kişiyə xidməti Allah yanında böyük bir savabdır, çox böyük bir savabdır və təəssüflər olsun ki, bəzən dünyanın hər bir yerində, ümumiyyətlə, qərb mədəniyyəti bunun mənfi cəhətlərindən biri ailə institutunun zədələnməsidir. İfrat eqoizmin, individualizmin təbliğ olunduğu mühitlərdə insanlar ailə qurmağa rəğbətli olmur. Ailəyə bir biznes strukturu kimi, kommersiya strukturu kimi yanaşır və nəticədə ailə institutu məhv olur. Və ailə ocağında məhəbbət və fədakarlıq olmazsa, insanın həyatında demək olar ki, nə qədər uğur olsa belə o xoşbəxt ola bilməz. Ona görə də ailə qurularkən Quranda belə bir ayə var ki, Allahın qüdrət nişanələrindən biridir ki, sizə özlərinizdən zövclər yaratdı, taylar yaratdı və sizin aranızda məhəbbət, məvəddət, yəni qarşılıqlı məhəbbət yaratdı. Yəni, mehir, məhəbbət yaratdı. Deməli, ailədə məhəbbətin olması Allahın qüdrət nişanəsi kimi təqdim olunur. Quran ayəsində. Ona görə də ailə ancaq və ancaq məhəbbət təməli üzərində qurula bilər. Həyat yoldaşları bir-birinə məhəbbət bəsləyərsə, bu gələcəkdə övladların da bir şəxsiyyət kimi formalaşmasına yardım göstərək. Bilirəm, çoxlu suallar var, sözünü kəsməyə məcburam. Bu məsələnin bax, bir görünməyən tərəfi var. Bizi əbədi səadətə götürəcək həm də ailə təminatıdır. Bəli. Çünki ailə bir səadət yuvasıdır. Bəli. Biz, mən bilirəm, sizi də aparırlar. Mən çoxlu sayda bilirsiniz, aparırlar ki, Seyid Cəmalı barış yaradır. Narkişələr hələ etmək. Olur belə, yəni bəzən ayda 5 kərə, 6 kərə olur ki, ya qız inciyib gedib, ya oğlan deyir ki, olmaz, mən onunla yaşamayacağım. Bəlkə də bu məlhəm məsələləri deməli deyiləm, amma bu auditoriyadan milyonlarla insanlar bizi izləyir. Mən bir təhlükət aparmışam, araşdırma aparmışam ki, bəzən burada qarşıqlı münasibətlərdə güzəşt olmur. Güzəştin olmaması ailələrin dağılmasına, o səadət yuvasının parçalanmasına gətirib çıxarır. Bax, bir neçə cümlə rica edirəm. Bilirsiniz, niyə qarşı tərəfin tam bunun istək və meyllərinə, maraqlarına uyğun olmasını istəyir bu insanlar. Bilirsiniz, hər bir insan ailədə özünü düşünürsə, qarşı tərəf tam mənim tələblərimə, maraqlarıma cavab verməlidir, belə düşünürsə, o zaman ailədə ixtilaf olacaq. Qarşı tərəfin nöqsanları mənim təkmilləşməyim üçün bir vasitədir. Mən ailəyə belə yanaşmalıyam. Ailədə istər-istəməz hansısa bir toqquşan nöqtələr olacaq. Xasiyyətlər arasında ziddiyyətlər var və bu Allahın rəhmətidir. Biz qarşı tərəfin zəifliklərinə dözməklə, ona güzəşt etməklə şəxsiyyət olaraq formalaşırıq, inkişaf edirik. Yəni insanın Allaha doğru yolu da ailədəki münasibətlərdən keçir. Minnətdaram. Təşəkkür edirik. Rauf müəllim telefon xəttində də eşidək sualını. Buyurun. Eşidirik Rauf müəllim. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Bugün günün gözəl aktual mövzusuna toxumusuz. Belə bir sualımız var ki. Allah razı olsun. Buyurun. Sevginin nəfslə bir bağlılığı var mı? Allah... İnsan daha gözəlini, daha yaxşısını sevmək baxımındandır. Allah razı olsun. Çox sağ olun. Gözəl gününüz olsun. Həqiqətən də sevgi və nəfs. Allah o izləyicimizdən razı olsun. Buyurun. İnsan əslində daha yaxşını sevməlidir əslində. Bilirsiniz, insan sevilməyə layiq olanı sevməlidir. Qurani kərimdə belə bir sual verilir insanlara ki, əradıytum bil həyatı dünya, dünyaya mı razı oldunuz? Yəni, insan belə bir hadisə nəql edilir. Hadisə deyil, yəni bu tarixdə olmayan buyur. Bir şeydir. Leyli Məcnunla bağlı. Deyirlər ki, Leyli bir gün xəstələnir və qızdırma onu əldən salır və Məcnuna xəbər yollayır ki, sevəndə elə bir şəxsi sevsin ki, bir qızdırma ilə aradan getməyəcək. Əslində, yəni bu əsərlərin də əsas ideyası fani olandan əbədi olana köç etməkdir. Bu eşq dastanları ki var. Bəziləri elə bilir ki, bu kişi və qadın arasında olan məhəbbətdir. Əslində dünyəvi məhəbbətdən ötüb ilahi məhəbbətə keçid almaqdan danışılır bu əsərlərdə. Ona görə bu əsərlər həmişə yaşayır. Çünki əbədi olana sevgini aşılayır. Və eşq və məhəbbət insanın özündən üstünə olmalıdır. Yəni ilahi bir varlıq olmalıdır və insan ilahi bir varlığı sevirsə, bilirsiniz, bütün varlıq aləmi
onun bizə təqdim elədiyi nemətlərdir, bəxş etdiyi nemətlərdir. Ona görə də biz Allahın bizə verdiyi neməti olaraq övladımızı da sevməyə başlayırıq, ailəmizi də sevməyə başlayırıq. Hətta dünyada, məsələn, bəzən deyirlər ki, pulu sevmə. Baxır, hansı baxımdan sevirsən? Əgər sən var dövləti bu baxımdan sevirsən ki, mən bunu xərcləyib Allaha yaxınlaşıram, bu sevgidə bir qəbahət yoxdur. İnsan dünya malını da bunun üçün sevirsə ki, Allah mənə bunu nemət olaraq verib ki, mən bunu xeyir yolda sərf edim və bunu sərf etməklə bu mənə Allaha yaxınlaşdırsın, o zaman əgər sevgi belə olarsa, bu da qınamasın. Cünnətlarım, yəni pul, üzr istəyirəm, xanım redaktor, əgər pul ibadət üçün mübarək bir səbəbə çevriləcəksə, başqalarına fayda verəcəksə, bu elə özü Allaha məhəbbətdir. Təşəkkür edirəm. Xanım redaktor, bir tamaşaçı sualını səsləndirib, yazır ki, biz əsl sevgi dini olan İslamı inan proqramından sevə-sevə öyrənirik. Biz ailədə bir bacı, bir qardaşıq. Mən qardaşımı Allah üçün hamıdan çox sevirəm. Onun isə mənə zərrə qədər də olsun sevgisi yoxdur. Mən çox üzülürəm, istəyirəm sizin fikirlərinizi eşidim. Şərqiyə Fəxralı yazır. Allah razı olsun Şərqiyə qızımızdan. Çox sağ olsun ki, inan verilişinə və bizə bu qədər dəyər verir. Belə hadisələr olur. Bəzən ailədə qardaş, bacı, hətta ata, ana münasibətlərində belə qarşılıqlı münasibətlərdə onun cavabını ala bilmir. Sevdiyi kimi sevilə bilmir. Buyurun. Tamaşaçımız maraqlı bir sözdür inam verilişi haqqındakı sevgi dini olan İslamı bizə sevdirir. Doğrudan da inam proqramının bu məsələ, bu fikrin yaranmasında önəmli rolu var. Və hədis də var. Sevgi dini haqqında tamaşaçımızın sualında səsləndirdiyi fikirlə bağlı. Həli din illəl hub. Din məhəbbətdən başqa bir şeydirmi? Belə bir söz var və doğrudan da din məhəbbət deməkdir və din yaradana və insanlara qarşı məhəbbətdir. Ailədə də qardaşla bacı arasında, ata ilə övlad arasında bu məhəbbət çox olmalıdır. Nə qədər çox olarsa bir o qədər yaxşıdır, amma bir daha deyirəm, ifrata varmamaq şərti ilə. Biz bir insanı seviriksə bəzən sevgilərlə imtihan da olunuruq. Bəli, bizim tamaşaçımız qardaşını çox sevirsə, qardaşı da onun istədiyi qarşılığı ona vermirsə, bu da Allahın bir imtihanıdır ki, insan sevgidən məyus olmasın. Qarşılıq görməsə belə, əgər Allah üçün sevməkdirsə, bəzən biz Allah üçün kimlərsə sevirik, layiqli qarşılıq ala bilmirik. Bu Allahın imtihanıdır ki, doğrudan da Allah üçün seviriksə, biz məyus olmayacaq və qarşılıq güdmədən sevəcəyik. Və bəlkə də qardaşı onu sevir, bəzən qadınlar məhəbbəti daha çox ifadə edirlər. Kişilər biraz soyuqqanlı görünür. Amma mən inanmıram ki, tamaşaçımızın qardaşı onu sevməsin. O deyir, mənə zərrə qədər məhəbbəti yoxdur. Mən şəxsən inanmıram. Sadəcə qadınlar məhəbbət məsələsində biraz həssasdırlar. Daha çox onu ifadə edirlər. Kişilər isə bir qədər bəzən qəlblərində olan məhəbbəti tam ifadə edə bilmirlər. Ona görə də sevgidə israr etsin. Bəli, sevgidə israr etsin, davam etsin. Sevgidən insana ziyan gəlməsin. Yaradan ona götürəcək. Mən özüm istəyirəm. Bu dəyərli izləyicilərim üçün də çox maraqlılar. Bir il bundan öncə mənim çox yaxşı münasibətdə olduğum, hətta ailə zəminində gözəl münasibətimiz qurulduğu bir qardaşımız qəfil məndən inciməyə başladı. Səbəb nə olduğunu bilmirəm. Zəng edirəm, mesaj yazıram, bu dəyərli izləyicilərim sizlə çox maraqlılar. Elə mənə deyir ki, yox, Seyid, məni bağışla, Allah razı olsun, belə filan. Mən hər gün mesaj yazırdım adama, hətta evdə ailə uşaq mənə belə dedi ki, ayıbdır, elə Seyid Cəmal adına görə təkəbbür üçün demirəm, yəni ayıbdır, da adam deyir, əl çək də məndən. Mən xurafat və müfhumat adamı deyiləm və cahiliyyə dönəminin də qalığı deyiləm, bilirsiniz. Bir şəxsşünas elm adamı olaraq, məmləkətinə, dövlətinə, bayrağına xidmət göstərən bir şəxs olaraq, hətta evdə belə məni qınaq obyektinə çevirdilər, mən çəkindim, adama ardıcıl mesajlar filanlar yazmadım. Üçüncü günündə mənim Azərbaycanın adını çəkmirəm, soyundan gəldiyim çox layiqli bir Allah dostu və mənəviyyat adamı olmuş, mənim böyüklərimdən biri mənim yuxuma gəldi və mənə dedi ki, sən israr et. Mən dedim, nəyə israr edim? Halbuki həmin şəxsi mən həyatımda görməmişəm. O mənim babam idi. 69-cu ilin sentyabr ayının 23-də vəfat edib. Mən 71-ci iləm. O mənə dedi ki, sən israr et. Həm duanda, həm də onu axtarmaqda. Mən bugünə qədər onu axtarıram və yenə də israrı davam edirəm. Yəni, nəyə gətirmək istəyirəm? Yaradılmış üçün, yaradanın xatirinə yaradılmışı, əgər biz sevəcək isə,
biz rayonlara bilirsiniz, bu İslam həmrəyliyi ilə bağlı tədbirlərdə oluruq. Birdən bir meşənin kənarına düşəndə mən o ağaca sığal çəkirəm. Uşaqlar deyir ki, çox olmadım o sığal. Bəzən o ağaca deyirəm, sənin dibində nə qədər insanlar kölgəndə dayandı, su içdi, başqa kimyəvi məsələlər sənə bir sağ ol demədilər. Sənin bu qədər insanlığa göstərdiyin xidmətin qarşılığında sənə bir təşəkkür etmədilər. Yəni, biz könül dünyamızla yaradan üçün yaradılmış hər bir şeyi sevər isə, məncə Rəbbim bizə bəs edər. Çünki ən gözəl dost, ən gözəl yar, ən böyük himayəçisi odur. Ona görə də əziz bacımız Şərqiyə oldu da. Şərqiyə bacımız, siz sevgidə israr edin, Rəbbim qardaşınızın könlünə sizin sevginizi inşallah müftəla edəcək. Xanım redaktor, buyurun. Çox sağ olun, telefon xəttə tamaşaçımız var, eşidək. Eşidirik sizi. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir. Mənim sualım budur. Buyurun. Biz Peyğəmbərimizi nə dərəcədə yüksək sevgi olmalıdır? Təşəkkür edirik. Buyurun, Şahin müəllim. Allah üçün sevgi deyildikdə ilk növbədə Allah övliyalarını sevmək nəzərdə tutulur. Bir insan Allahı sevirsə, şübhəsiz ki, Allaha yaxın bəndələri də sevir. Və bu, bugün də müzakirə olunur. Məsələn, insanlar gedir, övliyaların qəbrini ziyarət edir, məzarlarının üzərinə gedir. Bütün ənənəvi İslam məzhəbləri bu ziyarət mövzusunda eyni görüşüm. Məqbul sayılır. Bəli, bütün. Yəni, sadəcə olaraq bəziləri bunu İslamla uyğun olmadığını bir də sayılır, şirk sayılır. Bəli, əslində bu tamamilə dinin bütün prinsiplərinə uyğundur. Bir insan Allahı sevirsə, Allah övliyalarını Allah rizası üçün sevməlidir və onlar dünyadan köçdükdən sonra da onların məzarı da insanlara Allahı xatırladan bir məkandır. Və insan Allaha məhəbbəti artdıqca heç şübhəsiz ki, Allahın rəsuluna da məhəbbət çoxalır və bu iman əlamətidir. İman əlamətidir. İnsan qəlbində imanının səviyyəsini yoxlamaq istəyirsə, Peyğəmbərin məhəbbəti ilə özünü yoxlaya bilər. Doğrudan da sevgili Peyğəmbərimizə qarşı olan məhəbbət Allaha imanın göstəricisidir. Və Allah niyə görə öz İnsanların öz arasından bəzi insanları seçir və insanlara sevdirir. Biz ona görə ki, Allaha doğru, Allahın məhəbbət yolunu asanlaşdırır bu insanlar. Çünki onlar bizim kimi insandır. Allah ali bir varlıqdır. Onu sevmək o qədər də asan deyil. Allah özünü bizə sevdirmək üçün öz layiqli bəndələrini bizim aramıza göndərir. Onlar biz ilə eyni növdəndir, insanlar. Şəhidlərə həyatına nəzər salırlar. Bəli, bəli, baxırıq və onlara biz baxırıq, o gözəllikləri görürük və deyirik ki, əgər bu belə gözəldirsə, belə sevilməlidirsə, görün, bunu yaradan Allah nə qədər gözəldir. Deməli, Allah övliyalarının məhəbbəti Allah sevgisini asanlaşdırır, sevgiyə gedən yolu asanlaşdırır. İtiraz yoludur. Bəli, bəli. Təşəkkür edirəm, minnətdaram. Hal-hazırda isə tamaşaçı sualı var. Eşidək tamaşaçımızın sualını. Buyurun. Eşidirik. Mənim sualım belədir ki, sevməyən bir insanı normal həyatdan uzaq biri kimi hesab etmək olarmı? Nurlu qardaşıma təşəkkür edirəm. Buyurun. Bəli, insan qəlbində məhəbbət yoxdursa, mütləq onun yerini kin və nifrət alacaq. Ədavət tutacaq. Və ədavət tutacaq və doğrudan da dünyanı cəhənnəmə döndərən bu müxtəlif aqressiv davranışların səbəbi, zorakılığın səbəbi məhəbbət azlığıdır. Təbii ki, bir verilişə sığmaz bu mövzu, amma bizim dinimiz övlad tərbiyəsində məhəbbət amilinə xüsusi önəm verir. İlk 7 ildə, tərbiyənin ilk 7 ilində bizim dinimiz valideynlərə tövsiyə edir ki, övladlarınızı tam məhəbbətlə təmin edin. Yəni, o məhəbbət barədə bir çatışmazlıq hiss eləməsin. Çünki övlad məhəbbətlə ruhunu doyura bilmiriksə, sabah məhəbbət axtarmağa başlayacaq və artıq kimsə ona məhəbbət göstərməklə onu ovlaya biləcək. Yuvasını dəyişəcək. Bəli, bəli. Ona görə də tərbiyə zamanı övladlarımıza məhəbbət göstərməyimiz. Xüsusilə ilk 7 ildə ümumiyyətlə onlara qarşı hansısa bir cəza tətbiq etməmək, onlara tam məhəbbət bəsləmək, məhəbbət göstərməklə biz gələcəkdə onların xoşbəxt olmasına zəmin yaradırıq. Və tamaşaçımız deyir ki, məhəbbətsiz insan doğrudan da o həyatı xoşbəxt yaşaya bilməz. Milyonlarla var dövlətə sahib olsa belə, o insan heç zaman xoşbəxt ola bilməz. Onun könül dünyası zindan olar. Deyil, buyurun, xanım. Çox sağ olun. Bir tamaşaçı sualını səsləndirim. Şəhid Rüfət Qasımovun qızı Aysel xanım yazır. Vətənə sevgi olmadan edilən ibadət qəbuldur mu? Allah razı olsun. Biz həqiqətən də həm bəxtəvərik, həm də bəxtiyarıq ki, hər verilişimizdə bizə şəhid övladları yazırlar, bizə müraciət edirlər. Buyurun.
Bəli, vətən sevgisi Peyğəmbərimizin buyurduğuna əsasən Allah sevgisinin əlamətidir, imandandır. Və insan Allahı sevdikcə doğulub boya başa çatdığı torpağı, xalqı, milləti sevir, insanları sevir, vətənini sevir. Vətənə xəyanət edən bir və inanc iddiasında olan insan saxtakar bir insandır. Mümkün deyil insan Allahı sevsin, Allaha bağlı olsun, amma mənsub olduğu xalqa, vətənə, torpağa xəyanət etmiş olsun. Ona görə də tamamilə yerində verilmiş sualdır. Özə şəhid övladından bu sual tərəfindən bu sualın səslənməsi çox önəmlidir. Bəli, şəhidlər vətən sevgisinin ən bariz nümunəsidir. Onlar ona görə Allah yanında dəyərlidirlər ki, əslində vətən sevgisi ilə Allaha bağlı olduqlarını sübut edirlər. Doğrudan da bir insan vətənini sevirsə, deməli Allaha məhəbbətdə də səmimidir. Səmimiliyin göstəricisi vətənə, torpağa sevgidir. Rəsulullah çox gözəl buyururdu ki, bəli, günümüzdə də qiyamətə qədər də keçərlidir. Şəhid övladı Rüfət dedir, Rüfət qardaşımıza timsalında Allah bütün şəhidlərimizə rəhmət etsin. Vətəni sevmək imandandır. Əgər o iman və təqva hissiyatı ilə imana silah kimi sarılan bir şəxs elə vətənini, dövlətini, bayrağını sevirsə, bəli, demək o ailəsinin, namusunun həm də himayəçisi deməkdir. Buyurun xanım redaktor. Çox sağ olun. Bir tamaşaçı sualı var. Telefon xəttində gözləyir. Eşidək tamaşaçımızın sualı. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sualım belədir ki, sevdiyi insanı qısqanan insanın bu əməli də dini baxımdan necə izah olunur? Allah razı olsun. Buyurun, açarım. Qısqanclıq ümumiyyətlə adətən eqoizmdən qaynaqlanır. Düzdür. İnsanın ailədə etibar və etimad başlıca mövzulardan biridir. Ailədə əsassız şübhələr, insanların bir-birini yersiz şəkildə qısqanması əslində məhəbbətin azlığının göstəricisidir. Məhəbbət etimada, etibara söykənməlidir. Ona görə qısqanclığın ifrat dərəcəyə gəlib çatması həddi olmalıdır. Həddi olmalıdır. Düzdür, təbii ki, ailədə müəyyən məsələlər tənzimlənməlidir. Yəni o cüziyyətə varmaq istəmirəm. O münasibətlər olmalıdır. Yəni kişinin də müəyyən hüquqları var, qadın. Bəli, o qürur, heysiyyət olmalıdır. Amma ifrat qısqanclıq artıq inamsızlıq deməkdir. Və inamsızlıq hökm sürən ailədə hamı bir-birindən şübhələnirsə, bu ailə heç zaman möhkəm ailə olamaz. Sonu faciə deməkdir. Təşəkkür edirəm. Xanım redaktor, vaxtınız var mı? Çox sağ olun. Artıq bizə ayrılan zaman bitdi. Sağolaşma vaxtı. Təşəkkür edirik. Çox sağ olun. Rəbbim inam komandasını qorusun. Allah sizdən razı olsun. Çox sağ olun. Yenə gəldiniz. Yenə də həqiqətən də bugünkü mövzumuz aktual olduğu qədər də çox maraqlı oldu. Və inanıram ki, yüzlərlə, yox, milyonlarla insanlar bugünkü mövzumuzdan maarifləndirmə işində bəhrələnə bildilər. Sağla ailəcə hər zaman sizi sevsin, sevindirsin. Məmləkətimizin, dövlətimizin, bayrağımızın varlığı uğrunda hər zaman efirdə olasınız. Çox sağ olun. Təşəkkür edirəm. Əziz inam sevərlər, əziz inanallar. Uca Allah sizdən razı olsun. Uca Allah millətimizin, dövlətimizin birlik və bərabərliyini pozmaq istəyənlərə bir an olsun belə fürsət verməsin. Canımız qüdrəti əlində olan, aləmləri nizamla idarə edən uca və mərhəmətli Rəbbimiz, barıt qoxuyan səngərlərimizdə, bizlərin namus və şərəfinin keşiyində duran qəhrəman milli ordumuzun zabit vəskərlərini ani əcəldən, ani ölümdən, qəfil düşmən gülləsindən və hiləsindən mühafizə edərək hər bir an öz əmanətində saxlasın. Əziz inamsevərlər, inşallah növbəti cümə eyni vaxtda, eyni məkanda sizlərlə görüşmək dualarımla ayrılıram. Uca Allaha əmanət olun. Uca Allah canımız, can Azərbaycanımızı qorusun. Amin. Allaha əmanət olun. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.